Salam, xoş gördük hər birinizi. Bu günləri mən Türk mətbəxinə aid olan su böreği hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonradan izləməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 6 ədəd yumurtanı xəmir yoğuracağım qabın içərisinə əlavə edib, üzərinə 1 yemək qaşığı duz əlavə etdikdən sonra yumurta ilə duzu birlikdə qarışdırdıqdan sonra 3 stəkan öncədən əllədiyim unu hissəsə əlavə edirəm. Xəmiri bir qədər qarışdırıcı ilə qarışdırdıqdan sonra bütün unu əlavə edib əlimlə yoğurmağa başlayıram. Xəmir əl yapışan xəmir alınmalıdır. Yəni çox bərk xəmir olmamalıdır. Yayarkən rahatlıqla yaya bilək deyə. Xəmiri yoğurub bitirdim. Gördüyünüz kimi xəmir ələ yapışan xəmir alındı. Xəmiri dəzgahın üzərinə un əlavə edib 11 ədəd kündələr halında kəsməyə başlayıram. Xəmiri kündələdikdən sonra salfan bir paketin içərisinə yerləşdirirəm ki, qurumasın deyə. Xəmiri bir kənarda gözlədib, içlik hazırlayıram. İçlik üçün ağ rəng duzlu pendirdən istifadə edirəm və bir dəstə də cəfəri doğrayıb pendirlə bir-birinə qarışdıracağam. Pendir duzlu olduğu üçün duz əlavə etmirəm. Bu arada resepti dəqiq ölçülərlə videonun altında açıqlama qisminə hər videomda olduğu kimi resepti qeyd edirəm. İçliyi hazırlayıb bir kənara qoyuram. İndi isə xəmirlərimi yaymağa başlayıram. Xəmirlərimi geniş ölçüdə, nazik şəkildə, incə şəkildə yaymağa başlayıram. Xəmirləri yayarkən bol undan istifadə etmək lazımdır ki, xəmir yapışmasın, rahat şəkildə yaya bilək deyə. Yaydığım xəmiri bir kənarda gözlədib, bir qazanın içərisinə 120 qram kərə yağı, yarım armud stəkan bitki yağı əlavə edib, ocağın üstündə əritdikdən sonra soval üstünə bişirmə kağızı yerləşdirib, kağızın üzərini kərə yağı ilə, əritdiyim kərə yağı ilə yağlayıram fırça ilə hər tərəfini. Kağızın hər tərəfini yağladıqdan sonra yaydığım xəmiri soval üstünün içərisinə yerləşdirəcəm. Yaydığım xəmiri soba listinə yerləşdirdikdən sonra əridilmiş kərə yağı ilə yağlayıram. Fırça ilə hər tərəfindən yağ çəkirəm. Yəni fırçanı yağa batırıb hər tərəfindən xəmirini sürtürəm. Yəni çox yağlı olmamalıdır xəmir. Və bir qazanın içərisinə su əlavə edib ocağın üstünə qaynadıqdan sonra 1 yemək qaşığı dolusu yemək duzu əlavə edib qaynadıram. Qaynadıqdan sonra xəmirləri yayıb 30 saniyə suyun içərisinə salıb çıxaracağım.
Xəmiri 30 saniyə qaynatdıqdan sonra dərhal soyuq suyun içərisinə əlavə edirəm. Gördüyünüz bu qaydada soyuq suyun içərisinə batırıb çıxarıram ki, hər tərəfi açılsın deyə xəmirin. Ən sonda isə suyunu sıxıb soba listinin içərisinə yerləşdirəcəm. Xəmir gördüyünüz kimi çox incə şəkildə yayılıbdır. Çox incə olmalıdır xəmirimiz yayarkən. Xəmirin suyunu sıxıb soba listinə yerləşdirdikdən sonra əridilmiş çərəyağını fırçaya batırıb hər tərəfinə çəkirəm xəmirin. Eyni ilə bu qaydada davam edirəm bütün xəmirləri. Altıncı kündən də suyunu sıxıb soba listinə yerləşdirdikdən sonra üzərinə içlik əlavə edirəm hər tərəfinə. Çərəyağı sürtdükdən sonra içliki gördüyünüz bu qaydada hər tərəfinə əlavə edirəm. Daha sonra isə 4 ədəd qalan kündən də yayıb eyni ilə göstərdiyim qaydada bişirərək 30 saniyə suyunu sıxdıqdan sonra xəmirin üzəri soba listinin içərisinə yerləşdirəcəm bütün xəmirləri. Ən son xəmiri də hazırladıqdan sonra soba listinin hər tərəfini bağlayacaq şəkildə soba listinin içərisinə yerləşdirirəm. Kənarda qalan artıq xəmirləri isə bıçaqla kəsib götürəcəm. Və qazanın içərisində qalan əridilmiş çərəyağını da xəmirin üstünə əlavə edib, fırça ilə hər tərəfinə çəkib sobaya yerləşdirəcəm. Mən öncədən isidilmiş 200 dərəcəli sobada 1 saat müddətində bişirdim. Qeyd edim ki, bişmə müddəti və dərəcəsi sobadan sobaya dəyişir.
Və budur, mənim böreğim artıq hazırdır. Çox gözəl, çox möhtəşəm alındı gördüyünüz kimi. Rəngi yerində mükəmməl alınıb, hər tərəfi eyni qaydada qızarıbdır. İnanın ki, dadı da görünüşü qədər ləzzətlidir. Mütləq hazırlayın. Hazırlayacaq olan hər kəs öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün kanalıma abunə olub, zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun və videolarımı yaxınlarınızla paylaşıb, sonacan izləmək unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.